6A ilə 6B arasında keçən coğrafi biliklər yarışmasının ikinci hissəsidir. İkinci hissədə 6B-dən cəmi bir nəfər Rövşən qalıb. Gəlin onu dəstəkləyək. 6A-dan isə şagirdlərin sayı çoxdur. Dediyim kimi görək Rövşən neçə nəfərə tab gətirə biləcək. Sualım isə belədir. Diqqət, Murad və Rövşən. Sual belədir. Havanın elementləri hansılardır? Havanın elementləri hansılardır? Keçdik başqa suala. Temperatur və rütubət cavabı olacaqdır. Bu sualı bilmədiniz. Digər sualım isə belədir. Kim deyə bilər? Atmosferin iç qatı necə adlanır? Troposfer. Bəli, Rövşən qalib gəldi. Troposfer adlanır. Növbəti sualım. Xaliq və Rövşən. Sual belədir. İnsanların tənəffüs etdiyi qaz. Ozon. Yox, oksigen. Kim cavab verdi? Eyni anda və yerindən deyənlər olduğuna görə ona görə Leyla bir addım arxaya çevirin. Bir addım Aysel. Qoyun yarışımız ədalətli olsun. Bir addım da gedin. Və sualım belədir. Kim deyə bilər? Atmosferin ikinci qatı. Stratosfer. Bəli, Rövşən qalib. Sən troposfer dedin. Sən də stratosfer dedin. Yaxşı. Bir dəqiqə. Yaxşı, deməli davam eləyirik. Çünki eyni anda aralarında çox az fərqlə dedilər. Sadəcə mən səhv eşitdim. Səhv eşitməyim də səbəbi səssizliyə riayət eləmirsiniz. Ona görə eşidə bilmirəm. Sakit durun ki, diqqətlə eşidə bilim. Aydın oldu uşaqlar? Gəlin səssizliyə riayət eləyək. Aysol. Sualım isə belədir. Kim deyə bilər? Felix Baumgarten kimdir? Dağa dırma, 18 metr hündürlükdən tullanan. Paraşütçüydü, bəli. Rövşən qalib gəldi. Leyla və Rövşən. Çox çətin yarış olacaq, bilirəm. Sualım isə belədir. Sualım odur ki, mərmər hansı mənşəli sudur? Xeyr. Magmatik. Xeyr. Metamorfik. Bəli, metamorfik. Yarışın qalibi 6A sinif oldu. Sağ olun, işləyirəm.